Salam, hörmətli Azərbaycanlılar, dünya Azərbaycanlıları. Mən Aslan Vaslan Zahidoğlu, Azərbaycan Respublikasının vətəndaşıyam. Deməli, yəni YouTube-da mənim video müraciətim indiyənə kimi olmayıbdır heç bir zaman, Azərbaycan vətəndaşı kimi. Amma qərara gəldim ki, bir video müraciət edəm, yəni maraqlı olan insanlar baxa bilər, fikir bildirə bilər. Deməli, fikir bildirmək istəyirəm bir vətəndaş kimi Azərbaycandan çox təəssüf ki, məcbur olub Azərbaycanı tərk edən və hal-hazırda Polşa deməli respublikasında təhsilimi davam etdirmək məcburiyyətində qalmışam. Daha doğrusu bu təhsil üçün mən müraciət eləmişdim bu dövlətə, yəni müraciət eləmişdim ki, burada bir təhsilimi davam etdirəm. Səbəb isə əslində təhsil davam etdirmək və s. problemlər deyil. Mən bir Azərbaycan vətəndaşı kimi, ola bilər çoxunuzun xəbəri var, Azeri Freedom adlı bir YouTube kanalı var. Deməli, Qurban Məmmədov tərəfindən idarə olunur, aparıcılığı da Qurban Məmmədov tərəfindəndir və ümumiyyətlə kanal, yəni Qurban Məmmədova məxsusdur və orada Qurban Məmmədov mənə imkan yaratdı ki, bir problemi olan bir şəxs kimi, bir Azərbaycan vətəndaşı kimi öz problemimi, dərdimi həmin kanalda mən bildirəm və çatdıram. Əlbəttə, o yaratdığı şəraitə görə Qurban Məmmədova təşəkkür edirəm. Lakin mənim sonraki, deməli, bu son zamanlarda o kanalda çıxış etməyimə çox təəssüf ki, nə Qurban Məmmədov tərəfindən imkan yaradılır, hətta mən o kanalda ümumiyyətlə blok olunmuşam. Yəni ki, hətta şərh yaza belə bilmirəm. Səbəb isə o göstərilirdi ki, deməli, canlı yayımların birində mən orada yazmışam ki, Azərbaycan müxalifəti və PKK terror təşkilatı mahiyyət etibari ilə bir-birinə çox oxşardır. Yəni, müxalifət bərabərdir PKK. Belə bir ifadə yazmışdım və ondan sonra Qurban Məmmədov onu səbəbi gətirdi və dedi ki, sən belə yazırsan, sonra deyərlər ki, səni hökumət öyrədir, sən gəlib burada deməli elektoratı parçalayırsan və s. Yəni, belə bir fikir formalaşa bilər müxalifətdə, güya ki. Və mənim, belə deyək, o kanala çıxışım yasaqlandı Qurban Məmmədov tərəfindən. Günü bugündə mən o kanalda çıxış etmirəm və artıq daha çıxış etmək fikrim də yoxdur. Nə o kanalda, nə digər kanallarda. Onu da bildirim ki, Qurban Məmmədovdan başqa, Azeri Freedom kanalından başqa, mən öz problemimlə bağlı, problemim də yəqin ki, insanlara məlumdur. Çünki mən yerli mətbuatda da bu haqda çoxlu çıxışlar eləmişəm və Azeri Freedom-da da bu çıxışım getmişdi. BP şirkətinin işçisi olmuşam. Mən 2009-cu ildən, yəni bilməyənlər üçün deyirəm, 2009-cu ilin yanvar ayından 2018-ci ilin aprel ayına qədər şirkət daxilində, yəni hansı problemlər olubsa, onlar YouTube kanalında var, Azeri Freedom kanalının. İzləsə insanlar, orada var. Yəni, mən video müraciətləri eləmişəm. BP şirkəti hüquqlarımı ard-arda pozmuş. Azərbaycan vətəndaşı kimi məni aşağılamış, əmək hüquqlarımı illər boyu, uzun illər boyu pozmuş, bunun nəticəsində böyük streslər keçirmişəm, şirkət daxilində həmkarlar təşkilatının, işçilərin həmkarlar təşkilatının yaradılması istiqamətində fəaliyyət göstərmişəm, fəaliyyətimin qarşısı da, bax beləcə, qeyri-qanuni işdən çıxalmağımın alınmışdır. BP şirkətini məhkəməyə vermişəm, məhkəmə prosesi davam edir, lakin çox təəssüf ki, mənim Azərbaycanı tərk eləmək eləməyimin səbəblərindən biri də odur ki, mən öz doğma vətənimdə, vətəndaşlığı olduğum Azərbaycan Respublikasında öz hüquqlarımı bərpa edə bilmirəm. Yəni, mən BP şirkəti Nəsimi rayon məhkəməsinə şikayət etmişəm BP şirkətindən, 3 iddia ərzəmdən şikayət etmişdim. Deməli, 3-ü də iddia ərzəminin 3-ü də ayrı-ayrı məhkəmə işləri idi. 2 məhkəmə işim şirkətdən çıxmamışdan qabaq mən şirkəti məhkəməyə vermişəm və qeyri-qanuni işdən çıxarılandan sonra da təzdən qeyri-qanuni məni işdən çıxaldığıma görə işə bərpa olmamla bağlı da işi məhkəməyə vermişəm BP şirkətini aprel ayında. 3 iddiamın ikisi, deməli, Nəsimi rayon məhkəməsi tərəfindən iddiam tənim olunmuyubdur. Bir iddiamı isə gedib geri götürmüşəm, çünki görmüşəm ki, vaxt itkisi boş bir mənasız bir prosesdir. Çox təəssüf ki, Nəsimi rayon məhkəməsində mənim hüquqlarım çox kobud şəkildə pozulub. Külli miqdarda sübutlar təqdim olunubdur həm özüm tərəfindən, həm vəkilimi tərəfindən Nəsimi rayon məhkəməsinin hakimi Emmetyevə, Nəsimi rayon məhkəməsinin hakimi Natavan Tağıyevaya. Lakin hakimlər iddiamı təmin etməyibdir və BP şirkəti az qalır Azərbaycanda, yəni ki,
Yəni Azərbaycanda dövləti özündən üstün tutur. Burada gizli bir şey yoxdur. Hətta məhkəmələr belə bu şirkətə qarşı hər hansı bir ədalətli deməli iddia qaldırılıbdı. Mətbuata bu qədər mən müraciət etmişəm. Sübutlarım var. Bir sübuta deməli istinad olunmur. Biabırçılıqdır. Məhkəmənin burada qətnaməsi əlimdə. Yəni bu haqqda mən çox danışmışam. Bunlarla sizi yormaq istəmirəm, hörmətli vətəndaşlar. Nə üçün mən indi müraciət etmək fikrinə gəldim bir Azərbaycan vətəndaşı kimi? Son günlər mən fikir verirəm Avropada xüsusilə də. Yəni mən də Azərbaycanı tərk eləmişəm, gəlmişəm, amma o demək deyil ki, mən Avropada olum və Azərbaycan dövlətinə qarşı və yaxud dövlətçiliyinə qarşı və yaxud dövlət atribatlarına qarşı hər hansı bir təhqir edici ifadələr işlədim və yaxud o istiqamətdə hər hansı bir fəaliyyət göstərim. Biz hamımız azərbaycanlıyıq, fərq etməz. Bugün əgər mən məcbur olub Azərbaycanı tərk etmişəmsə, ilk növbədə mən oradan ona görə çıxmışam ki, həmin Murdar BP şirkəti, mən o şirkətdə əmək fəaliyyətinə başlamışam. Bu Murdar BP şirkətinin Böyük Britaniyanın bu istilaçı, dünyada bir nömrəli istilaçı və murdar bir dövlətdir bu. Bunun murdar şirkəti də bir nömrəli şirkəti, bir şirkətidir. Azərbaycanı istila eləyibdir 1994-cü ildən başlayaraq. Bu şirkətlə nə müxalifət bacarır, nə iqtidar bacarır. Yəni bu şirkət hamını Azərbaycanda istilada saxlayır. Məhvəlifdə Azərbaycanı, Azərbaycan neft qazını səhərdən axşama kimi 24 saat dayanmadan sorub aparır. Yekunda bu xalqa da bundan heç nə çatmır. Bu açıq aydındır. Burada nə çatır burada? Çatanlar da göz qabağında. Mən o problemlərin hamısını danışmışam. Yeri gələndə iqtidarı da alladır, müxalifəti də maşa kimi istifadə eləyir. Həmin BP şirkəti də, o BP şirkətinin dalında duran qüvvələr də, dövlətlər də. Mən ona gəlmək istəyirəm. Çox təəssüf ki, mən Azərbaycanda öz hüquqlarımı bərpa eləyə bilmədim və məcbur oldum gəldim Polşaya. Və burada mənim açığı heç bir müxalifət təşkilatına da qoşulmaq fikrim yoxdur. Müstəqil öz vətəndaş kimi fikrimi bildirirəm. Kim fikrimi qəbul edərsə sağ olsun, eləməyəndə sağ olsun. Sadəcə olaraq fikrimi bildirmək istəyirəm. Heç bir siyasi partiyanın üzvü deyiləm. Nə Yeni Azərbaycan Partiyasının, nə Müsavatın, nə AXCP-nin, nə ADP-nin, nə ALP-nin, nə KXCP-nin, nə Ümidin heç birinin, yəni nə GAP, nə GOP, nə deyirsiz, nə qoyursuz adlarını qoyun, heç birinin onların mən üzvü deyiləm. Halbuki o partiyaların hamısında da mən vaxtında, tələbə vaxtında, tələbəçilik dövründə olmuşam.